saxta dostluq uzun sürmədi. Rəqqasə Fatimə Hatunla olan davasına son dəfə aydınlıq gətirdi. Ümumiyyətcə silmişəm. Yəni öz həyatımın dəftərinə silmişəm. Studiyaya gələn ani zəng əsl reallığı üzə çıxardı. Döyüb məni Hatun. Deyirəm o videonu göstər. Nə videosundu? Hatun görsənsin. Şəbnəm Tovuzlu şantaj edildi. Az qaldım ağlayamaya, buna yalvaram ki, sənə haram olsun, sənə qarqış yazır. Xanım sənətçinin yolunu kəsməyə çalışan onun həmkarıdır. Hər şeyin bir zamanı var. O, edilənlərin əvəzini çıxacağına söz verdi. 2006-cı ildə mənə nə demişdiniz onu deyin? 30 yaşı var, deyir, 31 ildə oxuyanam, amma... Saxla. Əsəl sənəti meyxanaçı olan Tərlan Noxanı etiraz etdi. Oradakı konserdə meyxana deyənlər göstərməliydi. Xanəndələrimiz də az qalır ki, meyxana desin. Bütün bunları sayqa ilə bu axşamda izləyəcəksiniz.